Necə ki məlumdur hamıya ki artıq Ramazana az qalıb. Ramazan ayı çox mübarək bir aydır. Və bu elə bir aydır ki Allah Azze və Cəllə bu ayda kitabını nazil edib. Və buyurur ki Allah Azze və Cəllə Şəhru Ramazanəl-ləzi unzilə fihil Qur'an. Yəni Ramazan ayı o aydır ki orada Qur'an nazil olub. Qur'an nazil olduğu üçün bu ay təzim olunub. Və Qur'anla orucu Allah Azze və Cəllə bu ayda cəm edib. Bu ay həm Qur'an ayıdır, həm də oruc ayıdır, ibadət ayıdır. Və ona görə bu ay üçün hazırlaşmaq lazım. Bu ay üçün tədbirlər görmək lazım. Yəni hər kəs özündə, hər müsəlman öz nəfsində. Və onun üçün bəzi usullar və bəzi qaydalar var. Və bəzən bu usullara, qaydalara müsəlman əməl edəndə onun üçün asan olur. Rahat olur hazırlaşmaq. Və yoxsa görürsən ki, çətindir. Bəzən deyirlər ki, necə hazırlaşaq görəsən. Amma hazırlaşmağın üsullarını, qaydalarını insan biləndə onun üçün rahat olur, asan olur. Həmin ayda ibadətdə, həmin ayı ibadətdə keçirmək üçün yəni faydalı olur həmin müsəlman üçün.